burada bəs eylədi. Bir anda səsləyib elə göz eylər. Xəstəyə dərman desələr, axtarıb quş üçün burada tapardı. Şirvanda bir el var, anazı, adı Padardı. Ananın cənnət dünyaylağı sənin, axı nəyə canlı bu güzəl yerin. Ne demə, ne demə, demə.
gələ. Tər təşəkkür gülə günə. Ayramal bu badələri qaldıraq yaxşı dostlar sağlığına. Mən Ramalı həmşə alqışlayıram, həmşə sevirəm. Ramalla nə bilim nətərdim. Ramal mən həm dostumdur, həm qardaşımdır. Ramala uzun ömür can sağlığa arz edirəm. O gün olsun Ramalın kiçik, oğlunun kiçik toyuna yığışaq. Hamı bugünkü kimi qoğum, aqribə, bugünkü məclisi burada qeyd edir. Ramalın oğlunu toyuna yığışaq. Mən sözüm buraca edeyim. Bundan sonra bu söz verirəm ağalar qardaşımıza. Tərxanı da bura dəvət edirəm. Xahiş edirəm, buyursun, təbrikə qoşulsun. Ay, kim deyir ki, sevməyir, nax əfəm, lal yatam. Ay, kim deyir ki, sevməyir, zəif çiğnimə az qalır qüvvətim orduya vatan büklər qamətim əylər belim əlini çiğnimdən götürmə ata məni tək başına ötürmə ata Zirvədən baxam, daşdan qayadan axam, bir dağ şəlaləsidir, bax, bu Nazimin səsidir. Vətən torpaq həsrəti, anaların heyrəti, bir deyiş zəngisidir, ayaqa, bu Nazimin səsidir.
səsidir. Şeiri belə deyərlər, sözü al təkliyərlər. Qoy bilsin bütün aləm, min könlün səsidir. Bu, Nazimin səsidir. Heyifdir qalmasın atası düşər, onun başından bimbarın qar gəlir gədər. Heyifdir qalmasın şam, onun başından bimbarın qar gəlir gədər. Bəh, bəh. Qonşular ona nəzər yetirməz. Vallah qohum qardaş da alıb gətirməz. Onun gecəsi gündüz zar gəlib gedər. Balam zar gəlib gedər. Əla, mübariz beş qazandı. Öz səsin yayılsın şanlıq evinə. Ruh verirsən hər insana mübariz. Bülbüllərin xətrinə dəyirsən, bu su gəlmir gülüstana, mübariz. Niyə nalə çəkir çaman, tar belə, hər nəğməndə bir rəvayət var belə. Kim veridir sənə ixtiyar belə, od vurursan sinənə də, mübariz. Onlara ağ olmağı günahdır günah, onların qədrini bilməliyibiz. Çünki ayda balam hər şeydən əzizdir, analar bizlər üçün aman aman. Şirvan şəhsəsi. Deyirəm səhər səhər, səhər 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 səhər.